Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Terazi. Bəzi şəxsi münasibətləriniz müzakirə oluna bilər. Bugün də düşünməli olduğunuz çox vacib bir məsələ var. Özünüzlə necə davranırsınız? İnsanların sizinlə necə rəftar etmələrinə hansı dərəcədə icazə verirsiniz? Başqaları ilə necə davranırsınız? Bu suallara cavab verin. Sizə uyğun olmayan, amma onlarla birlikdə olmaq üçün hər şeydən kestiyiniz insanlardan yavaş-yavaş uzaqlaşmağın vaxtıdır. Dürüst olun, əsas da özünüzə qarşı. Əqrəb, bugün emosiyalarınızın sizi idarə etməsinə icazə verin. Günəlik planınız hər an xarici qüvvələr tərəfindən pozula bilər. Yaşaya biləcəyiniz ən yaxşı həyatı yaşaya bilmirsiniz. Həyatınızı iş qrafikiniz kimi planlaşdırmısınız? Bəsit, hər bir insan kimi siz də səhv edə bilərsiniz. Bugün fərqinə vardığınız problemlər düzəldilə bilən problemlərdir. Onları nəzərə almalısınız, çünki onları düzəltsəniz həyatınız dəyişə bilər. Oxatan, bugün dostlarınız arasında müəyyən xaos yarana bilər və siz bunun qurbanı ola bilərsiniz. Qrupunuzdakı birinin hərəkətləri və danışığı ilə bağlı güclü hissləriniz var, sizə aidiyyatı olmayan bir mövzuya toxunacaq, biləni dəvəyə çevirəcəksiniz. Ancaq laqeyd olmaq, dostlara fikir verməmək, zaman ayırmamaq da yaxşı deyil. Əksinə təhlükəlidir. Əlinizdə iki tərəfli qılınc tutursunuz, yəni o sizi də kəsə bilər. Bu qarışıqlıqda düzgün hərəkətlər etməyi bacarsanız, davranışlarınız qiymətləndiriləcək. Oğlaq, gündəlik məsuliyyət və əyləncə balansınızın yenidən qiymətləndirilməsi tələb oluna bilər. Həyatınızdakı iş və əyləncə balansını qoruyun. Bu qədər qeyri-sabit olmaq uzun müddət zihni vəziyyətinizə yaxşı təsir etməyəcək. İşlə məşğul olmaq və gecələri yuxusuz qalıb işləmək vicdanınızı rahatlaşdıra bilər. Amma bu yorucu olmamalıdır. Bəzən hansı işə birinci başlayacağınız barədə qərar verə bilmədiniz üçün heç bir işə başlaya bilmirsiniz. Balans yaratmağa çalışın. Dolça, düşüncələriniz ailənizin fikirləri ilə tam uyğun gəlməyə bilər. Çox mənasız mövzularda müzakirələr aparır, razılığa gələ bilmirsiniz. Məsələn, axşam şam yeməyində nə yiyəcəyinizlə bağlı belə bəzən ortaq qərar verə bilmirsiniz. Ailədə bir çox təzyiq və əks reaksiya ilə qarşılaşacaqsınız. Mübarizə aparmaq istədiyinizdən daha çox xaos olacaq. Siz başqaları ilə necə danışacağınızı bilirsiniz, buna görə də başqalarının nə istədiyini başa düşmək və bir kompromis tapmaq üçün nə edə biləcəyinizə diqqət yetiririniz. Sizin probleminiz evdədir, ailədədir. Unutmayın, sülh qələbədən daha vacibdir. Balıq, bugün özünüzü yol ayrıcında hiss edəcəksiniz. Yeni və köhnə arasından seçim qarşısında hiss edəcəksiniz özünüzü. İndiyə qədər sizə kim rəhbərlik edib? Seçimləriniz həqiqətən sizə aid idi. Şübhələriniz haqlı ola bilər. Bugün əsl mənliyinizi üzə çıxarmaq üçün bəzi risklərə getməli ola bilərsiniz. Ən yaxşısı tamamilə yeni bir yol yaratmaqdır. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.